Ya da kadınlar. Saf duet istəyirəm. Baha bir dəqiqə Türkan danışır da. Bax saf duet yoxdur. Mən saf duet istəyirəm. Niyə saf duet yoxdur? Bax sizə deyim də. Bax Səyyad Əlizadə ilə mən duet oxuduq hə. Səyyad əvvəlcədəndən dedi ki, Mətanət İskəndərli ilə bir disk buraxmışam. Bir disk də sənlə buraxacam. Birinlə də bir qız var idi. Ona yəni bunun əvvəlcədəndən fikri belə. Amma Eşq macarası ilə gələn duetlər, onlar tamam başqa şey. Türkanla Pərviz'in sırf deyə bilərəm ki, sırf sənət layihəsi olub. Bunu mən deyə bilərəm. Bəli, sən düz deyirsən. Yox, niyə mən Türkanla, Türkanda yaxın tanınır, Pərviz'i də. Mən tək Türkanla getmir ki söhbət. Başqalarından gedir söhbət. Bəli. Özləri də. Yox, başqalarını deyə bilərsən, amma məni o söhbətə qatmaq olmaz. Onu hər kəs bilir ki, biz duet olmuşuq. Türkan, hətta mən üzr istəyirəm. Ailəmizə baxmaq üçün işləmişik. Sənətim, yox, istəmir, oxumur deyəndə ki, heç o barədə söhbət olmayıb. O başqa layihə eləyib, mən başqa layihə eləmişik. Biz bir yerdə tamaşa edirik. Əslində bunlarda bir şey necədir? Niyədə ki? Bəli, çox gözəl duyetidir. Mən demək istəyirəm ki, Rüfət də deyər bunu. Son 2-3 ildə çıxan duyetlər arasında ən uğurlu duyet ortaqları Türkanla Pərviz Bülbülü olublar. Duyeti dəvə saldılar. Meyxana deyənlər, düzdür, Namik Qaraçıxırlı onlardan qabaq eləmişdi Respublikan Xalq Artisti Aygün Kazımovina. Amma ondan sonra olan duyetlər Pərvizlə ki, Türkan başladı. Demək olar 80% meyxana deyənlər getdilər duyet oxumağa. Bəli, hamısı. Başladılar eşq yaşamağa. Pərviz Türkandan sonra, bəli, onu öyrədilər. Məzun oğlum, kimlər eşq yaşadı ki, deyirsin ki, onlar? Amma hamısı, sən bilmirsən. Mən bilmirəm. Hamısını öyrənirsən ki, amma eşq yaşayır. Bugün bundan eşqi qutardı, gedir başqa qız gətirir, bunun acığını oxuyur. O gedir başqa oğlan tapır, onun acığı. Bu əsas amma, əsas. Qızlar sədaqətli olur. Oğlanlar. Yəni ki, bu... Ona görə Rüfət çox adamdan duet oxumurdu, elə öz dostları ilə oxuyur. Tolik bir şey də var da, bu duet oxuyan, məsəl üçün, bizim kişi müğənnilərimiz var ki, onların çox gözəl ailələri var. Hər birinə çox böyük hörmətimiz var. Sadəcə olaraq demək istəyirik ki, yəni ki, bunu hər kəs şahid olub ki, bizim, biz imini, Pərvizlə bizim oxuduğumuz... Yox, sizdən danışmırıq. Bizdə duet əksin. Məzlə xanım. Bizdən sonra... Səndən sonra gələnlərdən gedirik söhbətdə. Sorry. Yaranda da hamısında belə. Gən onda belə deyədi, Məzər xanım, illər əvvəl siz də oxumusunuz Səyyad bəylə. Onda siz Səyyad bəylə sevgi olunmu sizdə? Sizdə də olub, sizdə də mi olub onda? Bizə, birincidən. Gən hamı deməyək də, gən bir istəsən. Sonra hamından biri misalsınız Türkan. Onu Türkan'a gəlir sual. Bir-bir danışın, bir-bir danışın. Sizdə sevgi olunmu Türkan? Türkan'a sual verir, mənə sual verir. Çünki hamı dedi. Yox, hamını demə. Dedi ki, biz Səyyad Əlizadəni oxuyanda layihə kimi oxuyurduq. Bəli, dedi mənə ki, qulağa. Mənə dedi, bir disk. Mənə qulaq asan varsa danış. Sevgidən nədən qorxursunuz? Sevgi azaddır. Sevgi azaddır. Amma ki, sadiq deyirlər bir-birlərdir. Mən ondan gedirəm. Güya kim sadiqdir ki? Vaxtı var, vədəsi var. Ölüb çıxıb gedəcək. Adam öldürür, adamı qırar. Əksinə sevəndə duet ortaqları lap yaxşı ifa eləyirlər. Sən məni seviyorsun. Mən sizə bir söz deyim. Mən sizə bir söz deyim. Bu günləri bir çox müğənnilər var ki, onlar hətta öz duet ortaqlarının sevgi olmasalar, biz bilirik ki, nə var, nə yoxdur. Şey, bu Türkiyənə aid deyir. Türkiyənə haqq edə bu söhbətə qoşdu. Bilinib bilinməyən, üzə çıxıb üzə çıxa bilməyən sevgilər var ortalıqda. Bunlar əgər sevil... Yəni, bunlar neyinlər? Günah görürlər. Yox, sevgi gözəl bir şeydir. Bu sevsinlər. Bu sevsinlərdir. Sevgi azaddır. Bazarın siz də sevin də. Gördün, duyetin alınmadı. Bundan tutaq ki, mənlə alınmadı, belə deyək də. Mənlə alınmadı, sonra get fərdə özün üçün oxu da. Lazımdır yenə gedirsən, birinə yapışırsan. Demək, sənin sənətin yoxdur ki. Sən gedib yenə yanıva kimisə gətirirsən. Bu cür başqa məsələdir.